Ancaq sipariş vermisinizsə, məcburan alacaqsınız. Bu tort sizindir. Dedik, bir saatdir qaçıram ki o tortu sənə çatdırım. Sən də götünə başı qatsan. Ay, daş şaxçıqlarım. Sistir göt həmən. Baba! Şşş, dədəsi peysər. Mənə çox sual verirlər, görə quşlar niyə uçmur? Mən deyim, cavabı çox sadədir. Hara çaxsıyır ki? Çox gülməli. Nəcə? Qadan alım, hə? Ey, qaş, necə sənə çax? Oh, çox sağ ol, gök kimi. Uca dağlar başında qartal, bazdıq eləməklə məşğuldur. Əslində bir banka tamativamın qızın ağzına sıçmaq istəyirəm, amma belə də ki, məşqətər əsirəm, mən üzürü sayım. Ey, sən öl götün çatmır. Söy məni, söy, qır yətimə parçaj verim. Ay, arası qəhbə, ay, peysərin balası. Ay, dört dənə belə gələr. Və biz ora nə tər gedəcəyik? Mən dəməyim üzməksin deyil axı. Durbaş, durbaş! Mən deyirəm dur, siz deyirsiniz baş! Dur! Baş! Ə, dur! Baş! Deməli, girisən rəqat qantinə, paçan aralıysan, molpedində bərk çıxısan. Qozuma ki, sizdir! Oy, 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 qripliyibsən? Həla, silqədə qalın. Ay, qaşlarına sürtəliyim. Nə? İndi sənin sortunu sikərik. Gəlin qaçıqına danışaq. Burada hamının nəslində bir xarab var. Ay, mamana yazın, mən sizin təhlükəsizliyiniz üçün eləyirəm bunları. Mən bu kişilərimi kimdir nəsirəcək? Aa, bunun zaqqalına vurum.